üzerinde təhvil alınır. Kim mənə deyər, qarşıdan gələn 2024-cü ili biz hansı heyvan simvolu üzerinde təhvil alacaq? Aferin sizə. Elə isə gəlin bu axtı kirliyək. Yeni ilimizi qarşılayaq. Hile varsa, güclüsen, şahda baba özü olacağım. Ben Fudatova Rana, Fudatov Ramlı'nın anasıyam. Təşkilatı təşkil edənlere çok sağ olun deyirəm. Tahir Məlmət Usta Hanım'a. Bizim uşaqlarda fikirləşiblər. Çok sağ olsunlar, Allah razı olsun. Yenilərini təbrik edirəm, bayramlarım var. Thank you.
Yeni bayramımız geldi. Tam yapacak bir eline. Biz güzel bir kuşaklarım bayrama derdik.